Bugünkü dərsimiz dihibrit və polihibrit çarpazlaşmadır. Siz keçən dərsimizdə monohibrit çarpazlaşma ilə tanış oldunuz. Aydın oldu ki, Gregor Mendel monohibrit çarpazlaşma aparıb, yəni bizim dərsimizdə sarı toxumlarla yaşıl toxumlar, noxud toxumları çarpazlaşdırılmışdı və onların birinci nəslində hamısı olmuşdu sarı toxum. İkinci nəslində alınan hibritlər çarpazlaşdıranda biz ona F2 nəsli deyirdik. Alınan toxumlar içərisində sarılara və yaşıllara təsadüf olunmuşdu. Alınan nəslin 4-dən 3-ü sarı olmuşdu, 4-dən 1-i isə yaşıl olmuşdu. Onda biz gizli qalan əlamətə demişdik resessiv əlamət, üstün olan əlamətə isə demişdik dominant əlamət. İndi bir məsələ var. Yadınıza salın, noxud bitkisi bir çox əlamətlərə görə bir-birindən fərqlənirdi. Sadəcə onun toxumlarının da rənginə görə, formasına görə, ölçüsünə görə fərqlənən nümayəndələri var. Alim fikirləşir, yəni Mendel fikirləşir. Əgər alınan bizim götürdüyümüz o hibritlərin yaranmasında bəlkə valideyn formalar bir əlamətə görə yox, İki və daha çox əlamətə görə fərqlənərsə, onda bəs necə olar? Bunun üçün alim yeni formalar almağa başladı və burada əlaməti indi bir yox, ən azından iki götürdü. Misal üçün, biz nəzər salsaq cədvəlimizə, aydın olur ki, cədvəldə göstərilən toxumlar sarıdır və burada ancaq onların formasına görə isə Yaşılı da götürəndə yaşıl formalar, sarı formalar. Bu bir əlamətdir. Amma Mendelin götürdüyü təcrübələrdə aydın olur ki, burada toxumlar eyni zamanda formasına görə, bax, fikir verirsinizsə cədvələ, orada hamarlar və qırışıqlar görünür. Deməli, burada iki əlamətə görə fərqlənən formalar götürülüb. Və o formalardan sarı, hamar, yaşıl, qırışıq. Bunlar çarpazlaşdırılanda F1 nəslində alınıbdır, toxumların hamısı sarı rəngli. Yadımıza salaq, bu Mendelin birinci qanununa uyğundur. Yəni, dominantlıq və yaxud da eynilik qanunu. İndi, alınan hibritlər torpağa əkildi, öz-özünə tozlanma getdi, alındı bizim F2 nəslimiz. F2 nəslinə baxanda, mən burada baxıram ki, alınan formalar, alınan rənglər necədir? Mən burada 16 kombinasiya görürəm. Siz də dərsliyinizdə belə bir cədvəlimiz var. Baxırsınız ki, orada 16 kombinasiya görünür. Bu 16 kombinasiyanın içərisində mən nəzər salsam sarı hamarlara, baxıram ki, burada 9 dənə sarı hamar var. Və nəzər salıram ki, sarı qırışıqlara, burada sarı qırışıqların sayı 3 dənədir. Yaşıl hamarlarımız var. Yaşıl hamarlar 3-dür. Yaşıl qırışıq 1-dir. Deməli, bizim artıq əvvəlki qaydamız, parçalanma qanunu var. Yaşıllar da üzə çıxıb, sarılar da üzə çıxıb, əlavə olaraq qırışıq da üzə çıxıb və hamar da üzə çıxıb. Görəsən, bu qanun nədir? Burada hansı qanuna uyğunluq var? Bunun üçün Pennet bir cədvəl düzəldib. Həmin cədvəldə götürüb, bax, sizin gördüyünüz kimi qamitlər burada düzülüb və aydın olur ki, bizim F1 nəslində alınan hibridimizin 4 cür qamit əmələ gətirmə qabiliyyəti var. Yəni, bu heterozigotdur. O qamitlər böyük A böyük B, böyük A kiçik B, kiçik A böyük B və kiçik A kiçik B-dir. Bunlar bir-biri ilə çarpazlaşanda cədvəldə gördüyünüz kimi alınan fərqlərdə bu cür bölgü müşahidə olunur. Yəni, fenotipə görə mən görürəm ki, burada fenotipə görə 9-3-3-1 nisbəti var. 9 dənə sarı hamardır, qeyd elədiyim kimi, 3 dənə sarı qırışıqdır, 3 dənə yaşıl hamardır, 1 dənə yaşıl qırışıqdır. Onda fenotipə görə parçalanma bu cür oldu, maraqlıdır. Görəsən, burada niyə belə oldu? Və mən nəzər salanda görürəm ki, harada böyük A varsa, o sarıdır. İstəyir orada
Böyük B olsun, istəyir olmasın. Harda böyük B varsa, o hamardır. İstəyir orada böyük A olsun, istəyir olmasın. Onda buradan bizim artıq Mendelin üçüncü qanunu özünü göstərir. Buna deyilir sərbəst paylanma qanunu. Bu hansı halda baş verir, hansı halda belə olur? Aydın olur ki, bu o zaman olur ki, ayrı-ayrı genlər hansı ki əlamətləri idarə eləyir, onlar müxtəlif homoloji xromosomlar üzərində yerləşir. Həmin o homoloji xromosomlar o deməkdir ki, A genini daşıyan, B genini daşıyan, kiçik A, kiçik B genini daşıyanlar böyük və kiçik hərflər oxşar AB, yəni bir xromosom cütü üzərində daşınır. Böyük B, kiçik B isə digər xromosom cütü üzərində daşınır. Onda buradan bu dediyimiz qanun ayğınlıq özünü göstərir. Fikir versəniz, təkrar elədiyim kimi, o qametlərdən alınan nəsillərin içərisində AB böyük və yaxud da AB kiçik fərqi yoxdur, o sarıdır. Və yaxud da ki, aşağı gəlirəm resessivlərə nəzər salsaq, hamarlara nəzər salıram, böyük B var, bu hamardır. Deməli, böyük A-dan asılı deyil. Onda nəticə çıxardıram. Burdan Mendelin üçüncü qanunu özünü göstərir. Bu qanuna deyilir əlamətlərin sərbəst paylanması qanunu. Əlamətlərin sərbəst paylanması qanununun mənası budur. Bir əlamət digər əlamətdən asılı olmayaraq nəsildən nəslə sərbəst surətdə paylanır. Onda gəlin biz həmin paylanmada genotiplərə nəzər salaq. Həmin genotiplərə nəzər salanda aydın olur ki, burada bizim fenotipimiz 4-dürsə, genotipimiz 9-dur. Və parçalanma. 4 sarı fikir verirsinizsə, 2, 2, 2, 2 desəm, bu necədir? Yəni, burada əlamətlər genotipə görə ən çox genotip olan diheterozigotlardır. Yəni, iki əlamətə görə heterozigot olanlar, yəni böyük A, kiçik A, böyük B, kiçik B olanlardır. Bir əlamətə görə heterozigot olanlar, artıq onlar bu cür paylanırlar. Və burada aydın olur ki, bizim parçalanmada genotipə görə paylanmamız bu cür olacaqdır. Və bunu biz aydınlaşdırmaq üçün yenə də cədvəlimizə nəzər salsaq, aydın şəkildə bunu müşahidə eləyə bilirik. Və bu bizim birinci dihibrid. Yəni, iki əlamətə görə heterozigot olan formaların parçalanmasıydı. Sual olunur, bəlkə əlamət 3 və daha çox bir-birindən fərqli oldu. Onda necə olacaq? Burada biz trihibrid parçalanmanı aydınlaşdırmaq üçün belə bir cədvələ nəzər salsaq, dominant əlamətlər, resessiv əlamətlər. Təbii ki, əmələ gələn qametlər budur və bu qametlərdən alınan bizim F1 nəslimiz budur. Bu, 3 əlamətə görə heterozigotdur. Yəni, əgər mən götürsəm ki, toxum sarıdır, hamardır və böyükdür. Onda onun resessiv əlaməti olacaqdır yaşıl, qırışıq və kiçik toxumlar. Deməli, onda biz buna nəzər salanda mənə belə bir sual çıxır. Görəsən, bu neçə cür qamit əmələ gətirər? Sizin kitabınızda cədvəl var, fəaliyyət cədvəli var. O cədvələ nəzər salanda görəcəksiniz ki, bunların əmələ gətirdiyi qamitlərin sayı artıq 8-dir. Və 8 qamit bir-biri ilə birləşəndə 64 kombinasiya verir. Və bunu asanlaşdırmaq üçün, yəni bu biraz indi mən getsəm 4 əlamətə görə, 5 əlamətə görə və s. bu biraz çətinləşəcək. Ona görə də biz gəlin belə bir cədvələ müraciət eləyək. Cədvəlimizə nəzər salanda nə görürük burada? Monohibrid çarpazlaşdırma, dihibrid çarpazlaşdırma, trihibrid çarpazlaşdırma və polihibrid çarpazlaşdırma. Qametlərə nəzər salıram. Siz artıq bilirsiniz ki, monohibrid çarpazlaşmada iki cür qametimiz alınırdı. Mən bunu işarə eləmişəm iki üstü birinə. Əgər dihibridə nəzər salıramsa, 2 üstü 2-dir. Trihibridə nəzər salıramsa, 2 üstü 3-dir. Polihibridə nəzər salıramsa, 2 üstü n-dir. Və fenotipə baxanda, bu qametlərin sayına uyğun gəlir.
Yəni, eyni ilə burada olanlar uyğundur. Genotipə gələndə, yadımıza salaq. Monohibrid çarpazlaşmada, nəsildə, epikdə alınırdı neçə dənə genotip? 3 dənə genotip. Gəldik artıq, dihibridi izah eləyəndə 9 genotipidir. Mən cədvələ baxıram, mənə trihibrid deyiləndə 3 üstü 3. 3-ü vurdum, 3 elədi 9, 9-u da vurdum, elədi 27. Deməli, burada bizim artıq genotipimiz məlum oldu. 27 genotipimiz var. Kombinasiyaları verəndə isə yenə də burada 4 üstü 1, 4 üstü 2, 4 üstü 3 və 4 üstü N. Bax, bu cədvələ əsasən siz, eyni ilə bizim əvvəlki qaydada dihibrid çarpazlaşma üçün əgər mən 3-ün 1-ə nisbəti kvadrat yazıramsa, əgər trihibriddirsə 3-ün 1-ə nisbəti 3-də 3 yazıramsa və bu qaydada davam edirəmsə, bu təbii ki, bizim fenotiplərimizdir. Genotiplərimizdə isə monohibriddə 1, 2, 1 idi. Həmin genotiplər eyni ilə üstünə bu qaydada rəqəmləri yazmaqla sayını müəyyən eləmək olar. Deməli, genetika maraqlı fəndir və burada əlamətlər müxtəlifdir və burada biz əlamətlərin nəsildən nəslə keçməsini alimin öyrəndiyi qaydada müəyyən edirik. Kitabınızda tapşırıqlarınız var. Həmin tapşırıqlara baxırsınız və o tapşırıqları edib biliyinizi daha da möhkəmləndirirsiniz. Sağ olun, gələn görüşlərimizə qədər. Salam, əziz şagirdlər. Mən 6 nömrəli məktəbin kimya müəllimi Manafov Elmirəm. Bugün sizlərlə benzol sırası karbohidrogenlərin kimyəvi xassələri mövzusunu öyrənəcəyik. Keçən dərslərdə öyrənmişdik ki, benzol quruluşunda çox güclü bir pi elektron sistemi var. Bu pi elektron sistemi çox davamlı olduğu üçün benzol tipli birləşmələr alkenlərin əksinə daha çox əvəz etmə reaksiyalarına meyillidirlər, nəinki birləşmə reaksiyaları. Ona görə deyirik ki, benzol sırası karbohidrogenlər üçün birləşmə yox, əvəz etmə reaksiyası xarakterikdir. Benzol sırası karbohidrogenlərin birincisi benzolun özüdür. Benzolun özü qatı sulfat turşusunun iştirakında nitrat turşusu ilə gördüyümüz kimi reaksiya verir. Və reaksiya nəticəsində benzoldan bir hidrogen qopur, nitrat turşusunun OH-ı ilə hidroksil qrupu ilə birləşir və nitrobenzolla su əmələ gəlir. Bu reaksiyadakı qeyri-adili yəqin ki, siz də hiss elədiniz. Nitrat turşusu güclü turşu olmasına baxmayaraq, benzol həlqəsi ilə reaksiya verdikdə özünü əsas kimi aparır və nəticədə neytrallaşma reaksiyasına oxşar bir reaksiya baş vermiş olur. Bundan əlavə, benzolun həlqəsinin halogenlərlə əvəz etmə reaksiyaları mövcuddur. Bu reaksiyalardan ən məşhurlarından biri dəmir bromidin katalizatorluğunda bromla və ya xlorla benzol həlqəsinin reaksiyasıdır. Əgər reaksiya girən maddə bromdursa, dəmir bromid katalizatorunu istifadə edirik. Əgər xlor olsa, onda dəmir xloridi istifadə edəcəyik. Yenə nitratlaşmaya bənzər şəkildə benzol həlqəsindən bir hidrogen ayrılır, bromun biri ilə birləşir, digər brom isə benzol həlqəsinə birləşir. Nəticədə brom-benzol əmələ gəlir. Bir digər reaksiyası alüminium xloridin iştirakında xlorun benzol həlqəsi ilə reaksiyasıdır. Bu reaksiyanın birinci dəmir bromidin katalizatorluğunda olan reaksiyadan fərqi, alüminium xlorid iştirakında və qızdırmaqla gedən reaksiyada benzol həlqəsinin bütün hidrogenləri xlorla əvəzlənir. Deməli, 1 mol benzol molekulu ilə 6 mol xlor molekulu reaksiyaya girmiş olur. Nəticədə 6 mol hidroxlorid turşusu və heksaxlor benzol əmələ gəlir. Dediyimiz kimi, benzol sırası karbohidrogenlər üçün əvəz etmə reaksiyaları xarakterikdir. Benzolun həlqəsinə əgər alkil qrupları birləşmiş olsa, yəni benzolun homologları sırf benzol həlqəsinin, benzol molekulunun həlqəsindən daha asan əvəz etmə reaksiyalarına daxil olurlar. Bunun səbəbi benzol həlqəsində birləşən
radikalın, yəni alkil qrupunun həlqədəki sıxlığa təsiridir. Gördüyünüz kimi, benzol həlqəsi karbonda və hidrogenlərdəki elektronları da özünə tərəf cəlb edir. Yəni, elektron sıxlığı alkil radikalından benzol həlqəsinə tərəf dəyişir. Nəticədə, orto, para vəziyyətlərində nisbi mənfi yük əmələ gəlir. Bu mənfi yükün hesabına benzol homologları daha rahat əvəzetmə reaksiyalarına daxil olurlar. Benzolun nitratlaşmasında gördüyümüz əvəzetmə reaksiyasının eynisi toluol üçün də xarakterikdir. Benzolun törəməsi olan toluol üçün də xarakterikdir. Amma gördüyümüz kimi toluol daha rahat nitrolaşma reaksiyasına daxil olur və nəticədə orto para vəziyyətlərində NO2 qrupu benzol həlqəsinə birləşmiş olur. Və təbii ki, 3 mol su burada əlavə olaraq çıxır. Hərçənd ki, benzol sırası karbohidrogenlər üçün əvəzetmə reaksiyaları xarakterikdir. Bu tip maddələr eyni zamanda birləşmə reaksiyalarına da daxil olurlar. Katalizator və təzyiq istili iştirakında benzol həlqəsini hidrogenləşdirmək mümkündür. Nəticədə 6 mol hidrogen atomunun benzol həlqəsinə birləşməsi ilə sikloheksan molekulu əmələ gəlir. Eyni şəkildə də benzol həlqəsinin xlorlaşması mümkündür. Alkanlarda olduğu kimi benzol həlqəsi də işıq iştirakında xlorla reaksiya verir. Amma alkanlarda bu reaksiya əvəzetmə reaksiyası şəklində baş verirdi. Benzolun xlorla işıq iştirakında reaksiyasında isə birləşmə reaksiyası baş verir və eyni ilə 3 mol hidrogenin birləşdiyi kimi burada da 3 mol xlor molekulu birləşir. Yəni 6 mol xlor benzol həlqəsinə birləşmiş olur. Nəticədə benzol həlqəsi heksa-xlor-siklo-heksana çevrilmiş olur. Benzol tipli birləşmələrin digər üzvü birləşmələrdə olduğu kimi oksidləşmə reaksiyaları da mümkündür. Benzol oksigen iştirakında və cüzi istiliklə yanır. Bu reaksiya çoxumuza tanışdır. Bu reaksiyanın xüsusiyyəti odur ki, reaksiya hisli alovla baş verir. Yəni, benzol tam oksidləşdikdə hisli alovu müşahidə eləmək mümkündür. Benzol özü kalium permanganatla oksidləşmir. Çünki dərsin əvvəlində dediyimiz kimi, benzolun daxilində mövcud olan pi rabitə, pi elektrondan əmələ gətirdiyi rabitə sistemi çox davamlı olduğu üçün oksidləşmə reaksiyasına daxil olmurlar. Amma benzolun törəmələri, yəni toluoldan başlayaraq digər bütün alkil qrupu birləşmiş benzol həlqələri kalium permanganatla reaksiyaya daxil olurlar. Misal üçün, toluolu oksidləşdirdikdə benzoy turşusu əmələ gəlir. Yəni, həlqəyə birləşmiş olan radikalın hidrogenlərinin yerinə oksigen birləşmiş olur və nəticədə üzvü turşu, benzoy turşusu əmələ gəlir. Eyni zamanda ksilolun da reaksiyasından, kalium permanganatla oksidləşməsindən terfital turşusu əmələ gəlir. Yəni, para ksilol oksidləşdirdikdə terfital turşusunu əldə edə bilərik. Dərsimizin sonunda bu reaksiyanı praktik olaraq müşahidə edəcəyik. Əvvəlki dərslərdən bizə məlumdur ki, kalium permanganat rəngli məhluldur və ksilolla reaksiya verdikdə terfital turşusu əmələ gələrsə, kalium permanganat məhlulu rəngini itirməlidir. Və bunun üçün bizə istilik lazım olacaq. Bunun üçün də biz spirt lampasından istifadə edəcəyik. Deməli, bugünkü sınağımız benzolun törəməsi olan, yəni benzol sırası karbohidrogen olan ksilolun kalium permanganat məhlulunda oksidləşməsi reaksiyası olacaq. Bu reaksiya üçün bizə ksilol, kalium permanganat məhlulu, boş sınaq şüşəsi reaksiyanı apara bilmək üçün, məhlulu qızdırmaq və reaksiyanın gedişini müşahidə etmək üçün bizə spirt lampası, spirt lampasını alışdırmaq üçün kibrit, reaksiya sınaq şüşəsini tutmaq üçün tutqac və kalium permanganat məhlulunu hazırlamaq üçün distillər su lazım olur. Alovla reaksiya apardığımız üçün laboratoriya eynəyimizi taxmalıyıq. Ondan sonra tutqacla ksilol olan
sınav şüşəmizi götürürük. Həmin sınav şüşəsinin üzərinə kalium permanganat məhulunu əlavə edirik. Gördüyümüz kimi, hələ reaksiya getmədiyi üçün kalium permanganatın rəngini eyni ilə sınaq şişəsində müşahidə edə bilirik. Daha sonra sınaq şişəsini qızdırdıqda və reaksiya qurtardıqda kalium permanganat məhlulu tamamən rəngsizləşmiş olacaq. Gördüyümüz kimi, sınaq şişəsini qızdırdıqda reaksiya baş verib və rəngsiz məhlul əmələ gəlib. Bu, bizə onu göstərir ki, terfital turşusu əmələ gəlib və ksilol oksidləşibdir. Reaksiyamız qurtardığı üçün sınaq şişəsini ehtiyatla yerinə qoyuruq. Bundan sonra spirt lampasını söndürmək üçün onun qapağını taxacaq. Təcrübəmiz başa çatdı. Əziz şagirdlər, dinlədiyiniz üçün təşəkkür edirəm. Evdə qalın, dərsdən qalmayın. Hello, dear friends. Welcome to our English lesson again. Today, our topic is again countries, but this time we'll speak about English-speaking countries. As you know, English has become one of the most popular languages in the world. According to the statistics, approximately 3 billion people in the world use English language, either at their native language or second language. And what about English-speaking countries? Here you see that in 67 countries in the world, English has been recognized as their official language. So here you see the flags of the English-speaking countries. As I mentioned, in 67 countries in the world, English has become official language. But what about top countries where English is spoken? Here are the top countries in the world. They are United Kingdom. Of course, United Kingdom, especially England, is the native English language speaking country. Wales, Scotland, and Northern Ireland. All these three countries have their own national languages, but what about official language is English, because they belong to United Kingdom. Ireland is an English-speaking country as well. Australia, New Zealand, India. From the history, you know that India was or used to be one of the colonies of England, so that's why English is widely used in this country. South Africa, United States of America, and Canada. I want to say one more thing about Canada. You see the, this country in the list of English-speaking countries, but Canada has two official languages, English and French. In the south part of Canada, English is spoken, and what about in the north of Canada, French is considered official language. The next slide is about the major varieties of English. That there are too many countries where English is spoken and the English is official language, but their English are different. Their English are different in pronunciation, in spelling, in vocabulary, even in grammar. That what about the major varieties of English are British English, which is considered standard English, and this English is used with the government. Then it is used by the universities, BBC, and very often British English is called the Queen English. The second is American English, which is used in the United States of America. Third English is Canadian English. Yes, that's the English which is used in Canada.
Fourth is Australian English. The next one is Irish English. Then comes New Zealand English. From this list, you see here six major varieties of English. What do they mean? It means that these countries use the English language in their own versions. They add their own accents or dialects, or some words are different. For example, the word which is used in Great Britain isn't understood in the United States of America. Even they differ in pronunciation and in spelling as well. Now let's just see. Here you see the list of the words which are quite different in British English and American English. Now let's just start. In Great Britain, the name of this sport is football, but in America it is called soccer. Then autumn in British English, fall in American English. Resume in British English, CV in American English. Their meanings are the same, but they are different in vocabulary. Stuff, faculty. Maize in British English, corn in American English. That, do you remember? Popcorn. That popcorn, it comes from the United States of America. Waistcoat, vest. Sofa, couch. Post, mail. Film, movie. Biscuit, cookie. Trainers, sneakers. Petrol, gasoline. Lorry, truck. Cooker, stove. Curtains, drapes. Flat, apartment. Wardrobe in British English, but closed in American English. Trousers in British English, but it is pants in American English. Handbag, purse. Bill, check. That if you are in a restaurant in Great Britain, that you ask a waiter to bring the bill, but not the check. But if you are in the United States of America, you ask the waiter to bring the check. Crisps, chips, taxi, cab, rubber, eraser, zip, zipper, sweets, candy, underground, and subway. You see, this is a difference in vocabulary. As I mentioned, that difference is not only in vocabulary, that sounding, it means pronunciation, and spelling also is different. Let us see. You see, that's what about the spelling? Gray is written through EY, but in American English, it is written through AY. Defense with C, but what about defense in American English? Through S. Learned, it is a past form of the verb learn, but learned in American English. Inquiry, it starts with E, but in American English, it starts with E. Then color, that what about the last three letters? R, O, U, R, but in American English, U is omitted. Favor or favorite, the same rule, U isn't used. So again, the same rule with the word honor, that honor in British English through you, but in American English without you. Labor, the same spelling rule is followed. Analyze, analyze. Their pronunciation is the same, but what about spelling? Different. S in British English, Z in American English. It is the same rules are for apologize, realize. Modeling with double L, but in American English only one L. Traveling, then traveled, the same spelling rules are followed. Then center, in British variant it is written R-E, but what about in American English it is center, E-R. And the same spelling rule is the same with the theater.
in British English that theater in British English ends with R-E, while in American English with E-R. Now, dear friends, I want you to watch the video about the difference between British English and American English. After watching video, we'll continue our lesson. Let's watch. Hello there. My name is Marina and I'm from Great Britain. What's up guys? My name is Marina. I'm from the United States. Now let's talk about the differences themselves. Difference number one is the way Americans pronounce T sound. Tomato, tomato, better, better, water, water, potato, potato. Meh. Sometimes there are words that are written in the same way, but they are pronounced in a completely different way. Herb, herb, salmon, salmon, schedule, schedule, privacy, privacy, aluminum, aluminium, adult, adult. Another thing that I've noticed is that the letter A in British would be pronounced as A, in American it would be pronounced as A. For example, when I was visiting my friend, her name is Catherine, when I was visiting her in the UK, she told me that she has a rabbit. And I was so surprised. I was like, rabbit? No way. You should say rabbit. And she was like, no, in Britain we say rabbit. And yes, this is the way it works in American versus British English. Can't, can't, and, aunt. Another thing that I've noticed that Americans love the sound R, and British people tend to diminish or just miss it at all. Leisure, leisure, measure, measure, clever, clever, parliament, parliament, burn, birth, work, work. Of course, you know that some words are completely different in American compared to English, but they mean the same thing. Bathroom, toilet, first floor, ground floor, second floor, first floor, vacation, holiday, downtown, city center. We watched video and you were the eyewitness of a real American and British girls to compare two types of English, if it is possible to say it like this. American English and British English, and they mentioned the difference not in grammar, in pronunciation, in spelling, and in vocabulary. So it was amazing, wasn't it? Now what about your textbook? That you can find British English and American English word list in your textbook as well. And what about your home task? Your home task is go to your reading material in your textbook, or you can use different materials on internet and then enlarge the list on American English and British English as much as possible. So that's all for today. I was really very happy to be together with you again. Now children, stay at home, remain healthy. Bye. Salam değerli şagirdler. Bugünkü dersimiz əhali artımı və onun yaratdığı problemlərlə bağlı olacaq. Bu dərs sayəsində siz əhalinin təbii artımının yaratdığı problemləri təhlil edəcək, həm də təbii və mexaniki artımın iqtisadi nəticələrini müəyyən etməyi bacaracaqsınız. Bu slaydda biz BMT-nin əhali fondunun məlumatları əsasında dünya əhalisinin artım dinamikasını müşahidə edirik. Buradan siz görə bilərsiniz ki, 1820-ci ildə yer kürəsinin əhalisi təxminən 1 milyard olmuşdur. 1927-ci ildə, yəni 107 il sonra əhalinin sayı 2 milyarda çatmışdır. 1960-cı ildə 3 milyard, 1974-cü ildə 4 milyard, 1987-ci ildə 5 milyard, 1999-cu ildə 6 milyard, 2011-ci ildə 7 milyard və nəhayət 2016-cı ildə 7,3 milyarda çatmışdır. Bu dinamikadan aydın müşahidə edirik ki, 107 il ərzində əhalinin sayı 1 milyard artdığı halda, 89 il ərzində təxminən 5,3 milyard artmışdır.
Eyni zamanda bu şəkillərdə biz New York şəhərinin 1900-cü və 2019-cu ildəki əhali vəziyyətini də aydın müşahidə edə bilirik. Yer kürəsindəki əhali sürətlə artdıqca bu fərqli nəticələrə səbəb olur. Əhalinin yüksək təbii artımı, əhalinin sayının kəskin artması, ekoloji fəlakətlər, tibbi xidmətin keyfiyyətinin aşağı olması, xəstəliklərin artması, yoxsulluq, müharibələr, aclıq problemi, məşğulluq problemi, əhalinin kütləvi savadsızlığı kimi bir çox problemlər ortaya çıxarmışdır. Əhalinin aşağı təbii artımı isə əhalinin sayının azalması, əmək ehtiyatlarının çatışmazlığı, təqaüd yaşının artması, immiqrasiyanın çoxalması, həm də yaşlı əhalinin xüsusi çəkisinin artmasına səbəb olmuşdur. Sxemlərdən aydın görünür ki, birinci sxem əhalinin təbii artımının ikinci tipinin xarakterik olduğu ölkələrə aiddir, ikinci sxem isə əhalinin təbii artımının birinci tipinin xarakterik olduğu ölkələrə aiddir. Bu xəritədə isə dünya əhalisinin təbii artımı öz əksini tapmışdır. Dünya əhalisinin təbii artımının yüksək olduğu ərazilərə nəzər salsaq görərik ki, bu ərazilər əsasən inkişafda olan ölkələrə aiddir. Təbii artımın aşağı olduğu sahələr isə inkişaf etmiş ölkələrin ərazisinə uyğun gəlir. Burada isə biz mexaniki artımı müşahidə edə bilərik. Bu isə əvvəlki xəritənin tam əksi olaraq mexaniki artımın yüksək olduğu ərazilər inkişaf etmiş ölkələrin, aşağı olduğu ərazilər isə inkişafda olan ölkələrin payına düşür. İndi isə gəlin görək, dünya əhalisinin artması hansı problemlərin yaranmasına səbəb olur? Dünya əhalisinin sürətli artması ilk öncə maddi istehlakın artmasına səbəb olur. İkinci problem şəhərlərin böyüməsidir. Şəhərlərin böyüməsinə səbəb kənd əhalisinin sayının durmadan artması və şəhərə miqrasiyasıdır. Üçüncü problem ətraf mühitin çirklənməsidir. Bu isə özünü şəhər əhalisinin artmasında daha qabarıq göstərir. Çirklənmə insanların genofondunun dəyişməsinə, həm də müxtəlif xəstəliklərin yaranmasına səbəb olur. Dördüncü, həyat səviyyəsinin aşağı düşməsi ilə bağlıdır. Belə ki, əhalinin sayının sürətli artması torpağın, mənzillərin, həmçinin yaşamaq üçün zəruri olan resursların qiymətinin qalxmasına səbəb olur. Beşinci, əhalinin yaş və cins tərkibinin dəyişməsi problemidir. Bu problem özünü ən qabarıq şəkildə aşağı yaş qruplarında insanların sayının artmasında göstərir. Bu isə işsizliyin səviyyəsini artırır. Altıncı, əhalinin sıxlığının artmasıdır. Bu amil ətraf mühitin çirklənməsinə daha pis təsir edir. Əhalinin sayının artması ailədə, cəmiyyətdə müxtəlif problemlərə səbəb olur. Xüsusilə də narkomaniya və cinayətkarlıq bunun nəticəsində artır. İndi isə gəlin, əhalinin təbii artımı ilə bağlı yaranmış problemlərin həlli yollarından danışıq. Bu həlli yollarına əsasən doğumun azaldılması, nikah yaşının yuxarı qaldırılması, az uşaqlı ailələrin üstünlüklərinin təbliği, əhalinin tibbi maarifləndirilməsi, boş ərazilərin mənimsənilməsi. Hal-hazırda dünyada əhalinin sayının sürətlə artdığı ölkələrdən ən birincisi Çindir. Çində bu problemləri həll etmək məqsədi ilə müxtəlif demoqrafik siyasətlər aparılır. Bu siyasətlərin ən vaciblərindən biri də boş ərazilərin mənimsənilməsidir. Çinin ərazisində 15-ə yaxın tamamilə boş şəhərlər mövcuddur. Bu şəhərlərə misal olaraq Samstown, Xuan, Ordos, Kangbashi, Tianducheng şəhərlərini misal çəkə bilərik. Bu şəhərlər demək olar ki, tamamilə əhalisi olmayan şəhərlərdir. Bu şəhərlərə əhalinin yerləşdirilməsi isə yaxın 50 ilə proqnozlaşdırılmışdır. Ölkələr üzrə əhalinin təbii azalması ilə bağlı problemlərin həlli yollarına isə əhalinin fiziki və mənəvi sağlamlığının qorunması, ekoloji siyasətin aparılması və təbii sistemlərin bərpası, ailə, analar və uşaqlara dövlət dəstəyinin təmin olunması, sosial yönümlü layihələrin və sosial güzəştlərin tətbiqi, gənclərin yaradıcılıq potensiallarının reallaşdırılması üçün şəraitin yaradılması aiddir. Dəyərli şagirdlər, yer kürəsinin əhalisi sürətlə artır. Bu problemin həlli isə dünya ölkələrini hələ də düşündürməkdədir. Əhalinin sayının azaldılması ilə bağlı yer kürəsində müxtəlif nəzəriyyələr mövcuddur. Bu nəzəriyyələrdən ən məşhuru Thomas Robert Malthus nəzəriyyəsidir. Bununla bağlı isə internet üzərindən ətraflı məlumatlar əldə edə bilərsiniz. Bugünkü dərsimiz bu qədər. Mövzunun sonunda verilmiş tapşırıqları icra etməklə biliklərinizi daha da möhkəmləndirə bilərsiniz. Diqqətinizə görə sağ olun.